Bismillahirrahmanirrahim. Rəhimli və mərhəmətli Allahın adı ilə. Sizdən ən xeyirliniz Quranı öyrənən və onu başqalarına öyrədəndir. Həzrət Məhəmməd salavatullah. Əziz müsəlman qardaş və bacılar, sizə təqdim etdiyim bu gözəl Quran və Quran oxuyan qələmlə siz istədiyiniz vaxt Quranı dinləyə, onu öyrənə və öyrədə bilərsiniz. Bu ağıllı qələmi Quranda istədiyiniz surənin, ayənin və hətta kəlmənin üzərinə tutduqda qələm həmin hissəni sizin üçün oxuyacaqdır, daha doğrusu səsləndirəcəkdir. Öz də istəsəniz ərəbcə, istərsəniz də Azərbaycanca, yaxud da tərcümə olunmuş digər dillərdə. Əvvəlcə qələmi işə salırıq. Qələm oxumağa hazırdır. Suratul Fatiha. Oxunuş səsini dəyişə bilərik. Məsələn, keçək. Müşəribin Raşid Əl-Əfəsi. Maliki yevmiddin. İyyəkə na'budu və iyyəkə nəstə'in. Yaxud da. Abdallah Basvar. İyyəkə na'budu və iyyəkə nəstə'in. Azərbaycan dilinə keçək. Azərbaycani. Bizi doğru yola yönəld. Nimət bəxş etdiyin şəxslərin yoluna, qəzəbə uğramışların və azmışların yoluna yox. İngilis dilinə keçək. Əl-lüğətül İngiliziyyə. Who believe in the unseen and perform prayer and spend out of what we have provided for them. Həmçinin ərəbcə sözbəsöz dinləyə bilərik. İbrahim. Elhamdu lillahi rabbil alamin. Nişari bin Raşid Əl-Əfəsi. Bu qələm daxili akkumulyatorla təchiz olunub ki, adi mobil telefon kimi şəbəkəyə qoşularaq doldurulur. Bu Quran dəstində sizə ayrıca mündəricat da təqdim olunur ki, istədiyiniz surəni buradan oxuda bilərsiniz. Məsələn, Yasin surəsi. Suratu Yasin. Və bu qələm ilə mündəricatı özünüzlə istədiyiniz yerə asanlıqla götürə bilərsiniz. Siz qələmin üzərindəki düymələrlə və ya kitabın hər səhifəsində çap edilmiş işarələrlə onun səsini azaldıb çoxalda, dayandıra, fasilə verə, davam etdirə, avazı və ya tərcümə dilini dəyişə bilərsiniz. Siz bu qələmlə həm də öz səsinizi və ya hansısa dini söhbəti yaddaşa yaza bilər və onu səsləndirə bilərsiniz. Siz bu qələmlə həm də öz səsinizi və ya hansısa dini söhbəti yaddaşa yaza bilər və onu səsləndirərsiniz. Bu qələm 4 GB-lıq daxili yaddaşa malikdir ki, bura MP3 fayllarınızı köçürüb dinləyə bilərsiniz. Qələmdə əlavə yaddaş kartı üçün yer də vardır ki, onun yaddaşını daha da artıra bilərsiniz. Əgər Quranı dinləyərkən başqalarına mane olmaq istəməsəniz, yaxud başqalarının səsi sizə mane olursa, onda qulaqlıqdan istifadə edə bilərsiniz.
Quran dərsinə hədiyyə olaraq bu kitabça da əlavə olunur ki, bunun vasitəsilə Ayn, Sad, Ha, Du, Kutiba ərəbcə oxumağı Semiallahu limen hamide namaz qılmağı və bir çox duaları Elhamdülillahi ahyana ba'dama amatana və ilayhin nüşur şəkilli təsvirlərlə öyrənə bilərsiniz. Kitabçaya həmçinin Qurandan seçilmiş surələr də əlavə olunmuşdur. Bütün bunlar hamısı yığcam və çox gözəl dizayna malik çantada təqdim olunur. Quranı dinləmək, öyrənmək və öyrətmək üçün əvəzsiz olan bu dəstə əldə etmək və daha ətraflı məlumat üçün mən Məhəmmədlə əlaqə saxlaya bilərsiniz. Yadınızdan çıxarmayın. Sizdən ən xeyirliniz Quran öyrənən və onu başqalarına öyrədəndir. Həzrət-i Məhəmməd sələvatullah. Sadəqəllahu l-azim.